Sürücü diqqətsizliyi qəzaya səbəb olub. Belə ki, avtomobilin aşması nəticəsində 2 nəfər xəsarət alıb. Abşeron rayonunda 2 nəfərin ağır xəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verir. Hadisə Novxanı qəsəbəsində Duzgölünün yaxınlığında qeydə alınıb. Sürücü idarə etməsində olan Mercedes markalı avtobillə yüksək sürətlə hərəkətdə olan zaman sükanın nəzarətini itirib. Maşın əvvəlcə işıq trəyinə, daha sonra gölün mühafizəsi üçün qurulan dəmir ara kəsməyə çırpılaraq aşıb. Gözə nəticəsində sürücü və sərnişin ağır xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Hadisə yerinə yol patrul xidmətinin əməkdaşları cəlb olunub. Avtomobil ərazidən götürülərək cərmə meydançasına yerləşdirilib. Faktla bağlı Abşeron rayon polis idarəsində araşdırma aparılır.